Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının videokonferans formatında qeyri-formal zirvə görüşü keçirilib. Qazaxıstan Prezidenti Kasım-Jomart Tokayev onlayn zirvə görüşünü açaraq iştirakçıları salamlayıb, təşkilatın əsas məqsədinin Türk dünyasını ən vacib iqtisadi, mədəni məkanlardan birinə çevirmək olduğunu deyib. Qazaxıstanın dövlət başçısı Türkistan şəhərinin Türk dünyasının mənəvi paytaxtlarından biri olduğunu bildirib. Sonra Qazaxıstanın qədim Türkistan şəhərinin tarixindən, mədəniyyətindən bəhs edən qısa film nümayiş etdirilib. Çolponata, Baku. Yendi mənə. Qazaxıstanın birinci prezidenti Elbası, Türk Şurasının fəxri sədri Nursultan Nazarbayev çıxışında Azərbaycan prezidentini qələbə münasibəti ilə təbrik edərək deyib. Bugün mən həm də Azərbaycan Respublikasının prezidenti İlham Heydəroğlu Əliyevi təbrik edirəm. Xüsusilə qeyd etmək istəyirəm ki, ərazi bütövlüyünün bərpa edilməsi məsələsində Türkiyə önəmli rol oynamışdır. Nursultan Nazarbayev 2019-cu ildə Bakıda keçirilən 7-ci zirvə görüşündə Türk Şurasının fəxri sədri seçildiyini və bundan böyük şərəf duyduğunu bildirib. Nursultan Nazarbayev bu dəfəki zirvə toplantısının keçirilməsinin səbəblərindən biri kimi dünyada baş verən dəyişiklikləri, xüsusilə pandemiya ilə mübarizəni qeyd edərək, Türk dünyasının gələcəyi 2040 adlı sənədin hazırlanmasını təklif edib. O, Türkistan şəhərinin yüksək səviyyəli tədbirlərə ev sahibliyi etməyə hazır olduğunu bildirib. Qazaxıstanın ilk prezidenti iqtisadi əlaqələrin əhəmiyyətinə toxunaraq deyib. Biz hamımız bu prosesleri heyecanla izleyir ve neticeleri gözləyirdik. Elbette ki, Azerbaycan'ın öz ərazi bütövlüyünü bərpa etmesi ve Rusya'nın desteğiyle Bakı ve Yerevan arasında imzalanmış sülh razılaşması Böyük İpek yolunun çiçeklenmesi için yeni imkanlara yol açır ve Çin'in bir kəmər bir yol təşəbbüsündən istifadə etməklə Xəzər dənizinin rolunu artırır. Növbəti çıxış üçün söz Türk Şurasının hazırki sədri Azərbaycan Respublikasının prezidenti İlham Heydəroğlu Əliyevə verilir. Hörmətli Qazaxıstan Respublikasının prezidenti, hörmətli həmkarlar, ilk növbədə zirvə görüşünün keçirilməsi ilə bağlı irəli sürdüyü təşəbbüsə görə Nursultan Abişoviç Nazarbayeva təşəkkürümü bildirmək istəyirəm. Nursultan Abişoviç Nazarbayev Türk Şurasının fəxri sədri kimi çox fəal iş aparır və bu sammitin keçirilməsi onun bariz nümunəsidir və bunun təsdiqidir. Bugünkü zirvə görüşü Bakıda 2019-cu ilin oktyabrında keçirilmiş zirvə görüşündən sonra ikinci zirvə görüşüdür. Bir il əvvəl Keçən ilin aprel ayında Bakıda Azərbaycanın təşəbbüsü ilə COVID-19'a həsr edilmiş zirvə görüşü keçirilmişdir. Və bu özlüyündə bir göstəricidir. Göstərir ki, zirvə görüşləri müntəzəm olaraq keçirilir və əlbəttə ki, üz ölkələr arasındakı birliyə bunun çox böyük müsbət təsiri vardır. Bu ilin sonunda Azərbaycan Türk Şurasındakı sədriliyini qardaş Türkiyəyə təhvil verəcək və Türkiyədə keçiriləcək rəsmi zirvə görüşündə Azərbaycan sədriliyi dövründə gördüyü işlərlə bağlı məlumat verəcəkdir. Bugün isə fürsətdən istifadə edərək ikinci Qarabağ müharibəsi haqqında məlumat vermək istərdim. Bildiyiniz kimi 30 ilə yaxın müddət ərzində Ermənistan Azərbaycanın beynəlxalq birlik tərəfindən tanınan ərazilərini işğal altında saxlayırdı. Bu işğal nəticəsində torpaqlarımızın təxminən 20% Ermənistan tərəfindən zəbt edilmişdir. 1 milyondan çox azərbaycanlı öz doğma torpağından didərgin salınmışdır, qaçqın köçkün vəziyyətinə salınmışdır. Xalqımıza qarşı etnik təmizləmə siyasəti aparılmışdır. Ermənistan Azərbaycana qarşı soyqırımı törətmişdir. 92-ci ildə törədilən Xocalı soyqırımı nəticəsində 600-dən çox günahsız dinç insan vəhşicəsinə
öldürülmüştür. Onların arasında 106 kadın, 63 uşaq vəhşicəsinə qətlə yetirilmişdir. Beynəlxalq təşkilatlar Azərbaycan mövqeyini daima dəstəkləyiblər. Ancaq bu dəstəyin praktiki həyatda o qədər də böyük əhəmiyyəti yox idi, çünki məsələ öz həllini tapmırdı. BMT Təhlükəsizlik Şurası dünyanın ali beynəlxalq qurumu 4 qətnamə qəbul etmişdir və bu qətnamələrdə erməni silahlı qüvvələrinin işğal edilmiş torpaqlardan dərhal tam və qeyd şərtsiz çıxarılması tələb edilirdi. Bu qətnamələr 1993-cü ildə qəbul edilmişdir və icrasız qalmışdır. Digər beynəlxalq təşkilatların qərar qətnamələri Azərbaycanın mövqeyini dəstəkləyirdi və bunun çox böyük siyasi və hüquqi mənası var idi. Halbuki, real, praktiki müstəvidə məsələnin həllinə xidmət etmirdi. ATƏT, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, Avropa Parlamenti, Avropa Şurası Parlament Assambleyası və digər təşkilatlar Azərbaycanın haqlı mövqeyini müdafiə etmişdilər. 1992-ci ildə məsələnin həlli ilə bağlı ATƏT-in Minsk qrupu yaradılmışdır və 28 il ərzində fəaliyyət göstərsə də nəticə olmamışdır. Minsk qrupunun nəticəsi sıfıra bərabər olmuşdur. Halbuki Minsk qrupuna həmsərdlik edən ölkələr dünyanın aparıcı ölkələridir, nüvə dövlətlərdir. BMT Təhlükəsizlik Şurasının daimi üzvləridir və əlbəttə ki, Ermənistana qarşı işğalla bağlı ciddi təzyiq göstərilsəydi və Azərbaycanın tələbi nəzərə alınıb sanksiyalar tətbiq edilsəydi, məsələ çoxdan sülh yolu ilə öz həllini tapa bilərdi. Əfsuslar olsun ki, bu baş vermədi. Əksinə, məsələnin dondurulması istiqamətində addımlar atılmışdır. Ermənistan faktiki olaraq danışıqlardan imtina etmişdir. Əgər əvvəlki illərdə danışıqların imitasiyası ilə məşğul idisə, son 2-3 il ərzində faktiki olaraq açıq, nümayişkaranə şəkildə bildirirdi ki, bir qarış torpaqda Azərbaycan torpağı Azərbaycana qaytarılmayacaq. Bundan əlavə, Ermənistan rəhbərinin məsuliyyətsiz və təhribat xarakterli addımları, bəyanatları, faktiki olaraq danışıqları mənasız etmişdir. Ermənistan rəhbəri 2 il bundan əvvəl bildirmişdir ki, Qarabağ Ermənistandır və nöqtə. Təbii ki, bizim buna cavabımız oldu və ən ciddi cavab döyüş meydanında verildi. Ancaq bu özlüyünü də göstərir ki, Ermənistan rəhbərliyi məsələni həll etmiş hesab edildi və torpaqları geri qaytarmaq istəmirdi. Ondan başqa Ermənistanın keçmiş müdafiə naziri, hansı ki hərbi məqlubiyyətdən sonra vəzifədən azad edildi, Azərbaycanı yeni müharibə ilə hədələyirdi. Amerikada olarkən erməni diaspor təşkilatları ilə görüş əsnasında bəyan etmişdir ki, Ermənistan yeni torpaqlar uğrunda yeni müharibə hazırlaşır. Bu, faktiki olaraq Azərbaycana qarşı edilən çox ciddi, təhribat xarakterli bir addım idi. Bizi hədələyən keçmiş müdafiə naziri indi hərbi məqlubiyyətə görə vəzifədən uzaqlaşdırıldı. Digər təhribat xarakterli addımlar arasında qədim Azərbaycan şəhəri olan, bizim mədəni paytaxtımız olan Şuşa şəhərində qanunsuz xunta rejiminin, keçmiş Dağlı Qarabağ rejiminin başçısının and içmə mərasiminin keçirilməsi. Bu, Azərbaycan xalqına edilən təhqir idi. Şuşa şəhərinə qondarma Dağlı Qarabağ Respublikasının qondarma parlamentinin köçürülməsi və parlament üçün binanın inşa edilməsi, bu bina indi məhv ediləcək, yıxılıb sökülecək. Ancaq bu addım da təhribat xarakterli.
adımıdır. Yani bütün bu adımlar gösterirdi ki Ermenistan bizi tahribata çekir. Bizden sert reaksiyon gözləyir və ondan sonra günahı bizim üstümüzə yıxıb yenə də məsələni bundan sonra da 30 il uzatmaq istəyir. Biz təhribata uymadıq, biz özümüzü təmkinlə apardıq. Bütün beynəlxalq hüquq norma və prinsiplərə uyğun şəkildə apardıq. Və belə olan halda Ermənistan keçən ilin yayında bizə qarşı hərbi təhribat törətdi. Ermənistan-Azərbaycan dövlət sərhədində bizim mövqelərimiz ateş altına düşdü. Ermənistan hərbi birləşmələri bizim sərhədimizi keçmə cəhdi göstərdi. Bir neçə hərbçimiz həlak oldu və biz onlara layiqli cavab verdik və onları geri oturtduq. Ancaq Ermənistan-Azərbaycan dövlət sərhədini biz keçmədik. Bir neçə gün davam edən hərbi toqquşma dayanmışdı. Çünki bizim Ermənistan ərazisində müharibə aparmaq niyyətimiz yox idi. Halbuki istəsəydik, rahatlıqla Ermənistan ərazisinə daxil ola bilərdik. Ondan bir ay keçəndən sonra, avqust ayında yeni bir təhribat törədilir və diversiya qrupu göndərilir Azərbaycana. Və diversiya qrupunun rəhbəri saxlanıldı və ifadə verdi ki, o terror aktları keçirmək üçün Azərbaycana göndərilmişdir və bu növbəti təhribat idi. Və nəhayət, sentyabrın sonlarında bizim hərbi mövqelərimiz və yaşayış məntəqələrimiz artilleriya atəşinə məruz qalmışdır və bunun nəticəsində bir neçə hərbiçi və bir neçə mülki şəxs həlak olmuşdur. Biz təbii olaraq buna adekvat cavab verərək əks hücum əməliyyatı keçirib düşməni layiqincə cəzalandırdıq. 44 gün ərzində davam edən ikinci Qarabağ müharibəsi Azərbaycanın tam qələbəsi ilə nəticələndi. Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi. Müharibə dövründə 300-dən çox şəhər və kənd döyüş meydanında azad edildi. Noyabrın 8-də bizim tarixi şəhərimiz olan Şuşa şəhəri işğalçılardan azad edildi və Ermənistan məcbur oldu kapitulyasiya aktına imza atdı. Və noyabrın 9-undan 10-una keçən gecə Azərbaycan və Rusiya prezidentləri və Ermənistan baş naziri bəyanat imzalayıblar. Bu bəyanat əsasında bizim digər rayonlarımız artıq siyasi yollarla Azərbaycana qaytarıldı. Beləliklə, məsələ hərbi siyasi yollarla həll olundu və artıq tam əminliklə demək olar ki, Dağlı Qarabağ məsələsi, Dağlı Qarabağ münaqişəsi öz həllini tapmışdır. Və Dağlı Qarabağ adında hal-hazırda hər hansı bir ərazi vahidi yoxdur. Azərbaycan bu məsələni həll edib, tarixi zəfər əldə edib və bugün dağıdılmış ərazilərdə bərpa işləri başlayır. Biz müharibənin ilk günündən qardaş Türkiyədən böyük dəstək aldıq. Mənim əziz qardaşım Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan sentyabrın 27-sində müharibə başlanan gün açıq şəkildə Azərbaycana dəstək ifadə etdi. Bu, siyasi və mənəvi dəstəyin çox böyük əhəmiyyəti var idi. Əziz qardaşım bildirmişdir ki, Azərbaycan yalnız deyil, Türkiyə Azərbaycanın yanındadır və əlbəttə ki, bu çox ciddi mesaj idi, ciddi siqnal idi. Və bu, bizə imkan verdi ki, əks hücum əməliyyatı uğurla keçirək, imkan verdi ki, hər hansı bir kənar qüvvə məsələyə müdaxilə etməsin. Və mən həmişə demişdim ki, əgər xarici müdaxilə olmasa, Azərbaycan Dağlı Qarabağ məsələsini qısa müddət ərzində həll edə bilər. Və belə də oldu. Və bu dəstəyə görə qardaş Türkiyə və onun hörmətli Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğana dərin təşəkkürümü bildirmək istəyirəm. Və müharibə dövründə Prezident Erdoğanın və Türkiyənin digər rəsmi şəxslərinin çoxsaylı bəyanatları, müxtəlif dövrlərdə çoxsaylı bəyanatları
məsələnin həllində xüsusi və önəmli rol oynamışdır və məni və Azərbaycan xalqını Şuşanın azad olunması ilə əlaqədar ilk təbrik edən Prezident Rəcəb Tayyip Erdoğan olmuşdur. Noyabrın 8-də bu təbriki bizə çatdırmışdır. Türk Şurası sentyabrın 28-də müharibədən bir gün sonra Azərbaycana dəstək xarakterli açıqlama vermişdir və ondan sonra müharibə dövründə bir neçə dəfə buna oxşar açıqlamalar vermişdir və Türk Şurasına biz təşəkkürümüzü bildiririk. Digər beynəlxalq təşkilatlar, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı bizə öz siyasi dəstəyini göstərmişdir. Azad edilmiş torpaqlarda hər şey dağıdılıb. İndi jurnalistlər oraya gəlir, diplomatlar deməli səfərlər edir və görürlər ki, şəhərlər dağıdılıb, evlər dağıdılıb, kəndlər dağıdılıb, tarixi abidələrimiz dağıdılıb və Ağdamı bugün xarici və yerli jurnalistlər Qafqazın Hirosiması adlandırıblar. Füzuli şəhəri işğaldan azad olunandan sonra bu şəhərdə bir sağlam bina qalmamışdı ki, o binanın deməli damında Azərbaycan bayrağı qaldırılsın. Ermənilər bütün şəhərlərimizi məhv ediblər. Bütün tarixi abidələrimizi məhv ediblər. Qəbristanlıqları şumlayıblar. Qəbirləri dağıdıblar. 60-dan çox məscidi dağıdıblar. Və yarımçıq sökülmüş məscidlərdə inək və donuz saxlayıblar. Bu video kadrlar internetdə vardır. Yəni bu bütün müsəlman aləminə qarşı təhqirdir, cinayətdir və bütün dünya artıq bunu görür və görməlidir. Və biz öz tarixi missiyamızı icra etdik. Erməni faşizmini məhv etdik. Hal-hazırda bərpa işləri başlanıb, start verilib. Müharibədən sonra minalarda bir çox azərbaycanlı mülki şəxs və hərbiçi həlak olub, yaralanıb. Ermənistan bu günə qədər bizə mina xəritələrini vermir və bu növbəti hərbi cinayətdir. Ona görə minalardan təmizləmə işi daha çox vaxt aparacaq və bu işlər başa çatmadan əlbəttə ki, biz köçkün, qaçqın soydaşlarımızı o torpaqlara qaytara bilmirik. Müharibə başa çatdı, münaqişə tarixdə qaldı və yeni imkanlar yarandı. Onların arasında ən hesab edirəm ki, vacib imkan nəqliyyat imkanlarıdır. Bugün biz artıq çox fəal Zəngəzur dəhlizi üzərində çalışırıq. Naxçıvanda keçirilmiş zirvə görüşündə mən demişdim ki, vaxtilə Zəngəzuru Azərbaycandan alıb Ermənistana birləşdirmək Türk dünyasının coğrafi parçalanmasıydı. Çünki əgər xəritəyə baxsaq, görərik ki, sanki bizim bədənimizə xənçəl saplanmışdır. Türk dünyası parçalanmışdır. İndi Zəngəzur, qədim Azərbaycan torpağı olan Zəngəzur, Türk dünyasının birləşməsi rolunu oynayacaq. Çünki Zəngəzurdan keçən nəqliyyat, kommunikasiya, infrastruktur layihələri bütün Türk dünyasını birləşdirəcək. Eyni zamanda digər ölkələr üçün əlavə imkanlar yaradacaq. O cümlədən Ermənistan üçün. Ermənistanın hal-hazırda onun müttəfiqi olan Rusiya ilə dəmir yolu əlaqəsi yoxdur. Azərbaycan üzərindən bu dəmir yolu əlaqəsi yarana bilər. Ermənistanın onun qonşusu olan İranla dəmir yolu əlaqəsi yoxdur. Naxçıvan vasitəsilə bu dəmir yolu təmin edə bilər. Azərbaycan, Naxçıvan, Muxtar Respublikası, Türkiyə ilə birləşir, Orta Asiya, Avropa ilə birləşir. Yəni, yeni nəqliyyat dəhlizi yaranmaqdadır və artıq Azərbaycan bu işlərə start verilmişdir. Tərəfdaş ölkələr də əminəm ki, bu imkanlardan istifadə edəcəklər. Mən öz çıxışımı yekunlaşdırmaq istəyirəm, yenə də demək istəyirəm ki, mən öz çıxışımı bu məsələyə həsr elədim. Bu təbiidir, çünki dost ölkələrin rəhbərləri məsələnin mahiyyətini dərindən bilməlidirlər.
Və ümid edirəm ki, növbəti canlı təmaslar əsnasında daha geniş formatda bu məsələni biz müzakirə edəcəyik. Əminəm ki, Türkiyədə keçiriləcək zirvə görüşündə biz hamımız canlı olaraq iştirak edəcəyik və həm orada görülmüş işlərlə bağlı bir sədr kimi məlumat verəcəyik, həm də ki, gələcək planlar haqqında danışacağıq. Diqqətinizə görə təşəkkür edirəm. Hörmətli İlham Heydəroğlu, məlumatlı və mənalı nitqiniz üçün təşəkkür edirik. Azərbaycan və Ermənistan arasında razılaşma çox vacib amil rolunu oynayır. Və biz onun uğuruna inanırıq və biz sizi bir daha təbrik edirik. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Türk-Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının fəaliyyətinin əhəmiyyətini vurğulayıb, pandemiyaya qarşı birgə mübarizənin vacibliyindən danışıb. Türkiyə Prezidenti ölkələrimizin müstəqilliyi, ərazi bütövlüyü və suverenliyi ilə bağlı məsələlərdə də təşkilatın həmrəylik nümayiş etdirdiyini bildirərək deyib. Hassasiyyətlə üzərində durduğum aziz qardaşım Sayın İlham Aliyev nəzdində tüm Azərbaycanlı qardaşlarımı Dağlık Karabağ'daki zaferleri için bir kez daha yine şahsım, milletim adına tebrik ediyorum. 44 gün süren destansı bir mücadele sonrasında 30 yıllık işgal son bulmuş, Dağlık Karabağ ana vatanla tekrar kucaklaşmıştır. Tabii kolay değil. Her şeyden önce Dağlık Karabağ bölgesinde 67 camiden 63'ü yıkılmış. Bunun yanında kiliseler de tarumar edilmiştir. Bütün bunlarla birlikte 1918 yılında Azerbaycanlı kardeşlerimizin uğradıkları katliamın anıldığı gündür. Hiçbir zaman bizler Hocalı katliamını bir kenara koyamayız. Daha kısa zamanda yıl dönümünü tekrar andık. Katledilen on binlerce kardeşimizi ben rahmetle yad ediyorum. Karabağ'daki Türk mirasının korunması ve ihyası için tüm imkanlarımızla Azerbaycan'ın yanında olmaya devam etmemiz hep birlikte önem taşımaktadır. Aynı şekilde bu adımı atarken bir an önce Azerbaycan'ın bu bölgeyi ayağa kaldırmak suretiyle bütün muhacir kardeşlerimizin yeniden topraklarına dönmesini çok çok önemsiyorum. Temennimiz odur ki en kısa zamanda Ramazan bayramından sonra Şuşa'yı ziyaret etmek suretiyle kardeşimizle birlikte Şuşa'da inşallah yeni bir bayram yaşayalım. Özbekistan Prezidenti Şavkat Mirziyoyev Türk Şurasının regional əməkdaşlığı üçün səmərəli mexanizmə çevrildiyini vurğulayıb. O, Türk dövlətlərinin istənilən çağırışlara hazır olmasının mövcud potensialı genişləndirməsinin vacibliyindən danışıb. Şavkat Mirziyoyev Azərbaycanın qazandığı qələbə münasibəti ilə təbriklərini çatdıraraq deyib. Bir daha Azərbaycan Respublikasının Prezidenti İlham Heydəroğlu Əliyevi və Azərbaycan xalqını Dağlıq Qarabağın qaytarılması və tarixi ədalətin bərpası münasibəti ilə təbrik etmək istəyirəm. Özbəkistan bu prosesə töhfə vermək üçün hazırdır. Qədim abidələrin, məscidlərin, mədəni maarifləndirmə məkanlarının bərpası Biz bunlar haqqında demişik və hazırda biz bu istiqamətdə fəaliyyətimizi Azərbaycanlı həmkarlarımızla davam etdiririk. Türk Şurasının baş katibi Bağdat Amreyev Türk dünyasının digər ölkələrlə sabit əlaqələr qurduğunu, ondan çox ölkənin təşkilatda müşahidəçi statusu əldə etməkdə maraqlı olduğunu bildirib. Amreyev pandemiyanın Türk Şurası daxilində əməkdaşlığa yeni stimul verdiyini vurğulayıb, İstanbulda keçiriləcək sammitlə bağlı bir sıra təkliflər səsləndirib. Türk Şurasının baş katibi də Azərbaycanı parlaq qələbəsi münasibətilə təbrik edərək deyib. Bütün çağırışlara və çətinliklərə baxmayaraq 2020-ci ilin gündəliyi zəngin olub.
Bu il Türk dünyası için həqiqətən də məhsuldar və hətta zəfər ili olub. Türk dünyası önəmli uğurlarına görə, ən başlıcası Azərbaycan ərazilərinin işğaldan azad olunmasına və Azərbaycanın suverenliyinin və ərazi bütövlüyünün bərpa edilməsinə görə daha da güclənib. Dağlıq Qarabağdakı müharibə zamanı Türk Şurası bütün üz dövlətləri və zat-ı aləriniz adından Azərbaycanı bütün vasitələrlə dəstəkləyib. İcazə verin, təşkilatın fəaliyyətdə olan sədri kimi zat-ı aləri Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə çoxşaxəli əməkdaşlığın inkişafında göstərdiyi səylərinə görə təşəkkürümü bildirim. Qırğızistan Prezidenti Sadır Japarov, Türkmenistan Prezidenti Qurbanqulu Berdiməhəmmədov, Macaristanın Başnaziri Viktor Orban da zirvə görüşündə çıxış ediblər.